bir daha xatırladım ki, bugün ölkədə 31 mart Azərbaycanlıların soyqırımının 97-ci il dönümü anılır. Təxminən 100 il əvvəl 1918-ci ilin martında bolşeviklər Bakıda hakimiyyətə ələ keçirmək adı ilə erməni daşnaqlarının silahlı qüvvələrinin gizli niyyətləri üçün şərait yaradıblar. Martın 31-də Bakıda Azərbaycanlıların kütləvi qırğını başlayıb. Stepan Şaumiyanın başçılığı ilə dinc əhaliyə qarşı törədilən soyqırımda Bakı Sovetinin 6000, eyni zamanda Daşnaq Üstün Partiyasının 3-4 minlik silahlı dəstəsi iştirak edib. Üzərindən 97 il keçsə də hələ də o günlər unudulmayıb. Sovet hakimiyyəti dövründə uzun illər bu qətliamın üstündən sükutla keçilsə də Azərbaycan müstəqillik qazandıqdan sonra hadisələr öz siyasi qiymətini alıb. Prezident Heydər Əliyevin sərəncamı ilə 1998-ci ildə 31 mart Azərbaycanlıların soyqırım günü kimi qeyd edilir. Xüsusi müxbirimiz Ləman Ələşrəf qızının reportajı. 1 mart qırğını üçün bəhanəni Bakı milyonçusu Hacı Zeynalabdin Tağıyevin oğlunun qəfil ölümü verir. O vaxt Narkin adasından qaçırılmış bir qrup türk əsiri Lənkəranda Azərbaycanlılara silahla davranış qaydalarını öyrədirdilər. Tağıyevin oğlu Məhəmməd də müsəlman diviziyasının zabiti idi və silahla ehtiyatsız davranması onun faciəli şəkildə ölümünə səbəb olmuşdu. Martın 27-sində müsəlman diviziyasının bir qrup əsker və zabiti də Evelina gəmisində Tağıyevin cənazəsini Lənkərandan Bakıya gətirir. Dəfindən sonra martın 29-unda geri qayıtmaq istəyən müsəlman diviziyasının əskərlərini bolşeviklər tərk silah edirlər. Elə bu da əvvəlcədən planlaşdırılan təxribat üçün əsas olur. Hələ 1918-ci ilin fevralında Bakinski Raboçi qəzetində müsahibə verən Stepan Şaumyanın Azərbaycanın muxtariyyətini arzu edən müsavatçılar bir yığın xarabalıqlar əldə edəcəklər fikri sözdən əmələ keçir. Belə bir vaxtda Azərbaycanlılar ermənilərin bu tələblərinə qarşı çıxış etdilər, küçələrə çıxdılar, nümayiş etdilər, İsmailiyyə binasında toplaşıb toplantılar keçirdilər ki, necə ola bilir ki, ermənilər silahlı dəstə saxlayır, amma biz silahlı dəstə saxlaya bilmirik. Bax, bu pik həddə olanda artıq ermənilər, silahlı ermənilər başladılar Azərbaycanlılara qarşı soyqırımı törətməyə. Yəni, 30 martda başladı. 29-undan 30-una keçən günü başladı, 31 martda davam etdi, bir də 1 apreldə. Həmin günlərdə Bakıda olan ingilis jurnalisti Scotland Liddell deyirdi ki, əgər ölünü canlı hesab etmək mümkündürsə, onda deyə bilərik ki, Bakıda canlı var. Qırğınlar bütün qəzalarda, Zəngəzurda, Şamaxıda, Ağsuda, Qubada da həyata keçirilirdi. Alman tədqiqatçısı Yok Babirovski yazır ki, əgər pravoslav kilsəsinin qalıqları bilinməsə, olmasa, Şamaxıda ümumiyyətlə yaşayış məskəninin olduğunu təsəvvür etmək olmazdı. Yəni, o dərəcədə bir mənalı şəkildə əhali Şamax şəhərində 8000 əhali qırıldı, 110 kənddə isə 10341 nəfər qətlə yetirildi. Mən bu mövzunu araşdırarkən 80-ci illərdə o adamlarla görüşə bildim. Mart hadisəsini yaşanmış adamlarla. Təbii ki, onlar artıq yaşadı olmuşdular. Məsələn, Əli Səttar Babayev vardı. Bizim yazıcı Axşin Babayevin atası. Mən onunla görüşdüm. O hələ də o 80 yaşında. Uzun illərin ayrılığından sonra o hadisəni danışanda hönkür-hönkür ağlayırdı. Stepan Lalayevin törətdiyi qırğınlar hətta ermənilərin özlərini belə dəhşətə gətirmişdi. Həmin günlərdə milli qüvvələrin və Bakı ziyalılarının əsas məşvərət yeri olan İsmailiyyənin binasını isə sonradan 26 Bakı komissarlarının cərgəsinə qatılan Tadevoz Əmirov şəxsən özü dandırmışdı. Cəmi 2 aydan sonra Azərbaycanda ilk demokratik respublika qurulur. Elə Bakını işğaldan azad etmək də milli qüvvələrlə Qafqaz İslam Ordusunun Bakı qoçularının birgə fəaliyyəti nəticəsində baş verir. Məmmədəmin Rəsulzadənin təbirincə desək, Bakı qan, fitnə-fəsad yuvası yox, Azərbaycanın paytaxtı olur. Və o vaxtdan bu yana dəyişməyən təkcə Bakının statusudur. Tarix də dəyişdi, siyasi formasiyalarda və zaman yenə bizi erməni fitnəsi ilə qarşılaşdırdı. Bu dəfə itirdiyimiz minlərlə şəhid və həm də 20% torpaqlarımızdır.
1908-ci il Azərbaycanlıların soyqırımı tarixi ilə bağlı bir sıra sənədlər isə Avropada, xüsusilə də Fransa arxivlərində saxlanılırmış. Bu sənədləri və foto arxivi ölkəyə tarixçi Solmaz Tohidi gətirib. Onun məlumatına görə sənədlər Versal sülh konfransına gedən Azərbaycan nümayəndə heyəti tərəfindən Fransaya aparılıb. Əli Mərdan bəy Topçubaşovun rəhbərlik etdiyi həmin nümayəndə heyəti o zaman ermənilərin bizim başımıza gətirdiyi qırğınları dünyada tanıtmaq üçün bu sənədləri özləri ilə ta Avropaya dək aparmışdılar.